Bu şeiri mən bu gecə 3-ün yarısı durub atam üçün yazmışam. Mənim dədəm bu dünyaya tək gəlib. Böyük, kiçik, ədəb-ərkan biləndir. Sinəsini dərd gəmirib, qəm dəlib, nə ağlayan, nə ürəkdən güləndir. Bu dünyadan gileylənməz heç zaman, yalan deməz, nə də etməz andaman. Həsi hədir, yoxu yoxdur hər zaman, vicdanını öz önündə görəndir. Qeybət, giley ocağından yan keçər, yaxşılıq üçün rahatlığından keçər. Bir bağbandır, payız əkib, yay biçər, onun təbi təbiətlə gələndir. Şikayəti olmaz yağışdan, qardan, azarlasa axı bilək biz hardan, deməz dərdin, yaralıdır o yardan. Göz yaşını pünhan, gizli siləndi. Bir palıddır, gəzirik kölgəsində. Ayaqdadır, yorğunluq var səsində. Son anında, hətta son nəfəsində balalar üçün candan keçən öləndir. İnciyəndə ürəyində saxlayar, hisslərini qıfıl altda saxlayar, hər bir kəsi başa düşər, anlayar, şərik olub dərdini tən böləndir. Qocaların ziyarətindən qalmaz, xəstə varsa ora getməmək olmaz, imkansıza əl tutar, yanda durmaz. İnsan oğlu, insan qədri biləndir. Bir loğmandır, şəfa verir ellərə. Allah nələr bəxş edib o əllərə. Şeiri, sözü düşüb dildən dillərə. Elin oğlu eli üçün gələndir. Zəminəyəm, mən elmanın qızıyam. Onun qışı, payızıyam, yazıyam. Silinməyən, göz dağlayan yazıyam. Qədrim bilin, dədəm göydən enəndir. Elin oğlu, eli üçün gələndir.